Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Əgər ayaqlarınızda ağrı, şişkinlik və yaxud da varikoz varsa, 057 742 22 33 nömrəsinə zəng vurub, həkimin qəbuluna yazıla bilərsiniz və bununla da ayağınızdakı problemlərdən qurtula bilərsiniz. Keçid edək xəbərlərimizə. Əgər düşünürsünüz ki, boyunuz ilahidən verilib və onu uzatmaq heç cür mümkün deyil və 18 yaşını tamamlamışsınız, çox yanılırsınız. Bakıda boy uzatma əməliyyatları icra olunur və bu barədə Baku City Hospitalın həkimi Kənan Mirzadə danışıb. Doktor, necə boy uzatmaq olar? Bu barədə ətraflı məlumat verib. Əgər boyunuzla bağlı kompleksiniz varsa, o zaman diqqətlə sujeti izləyin. Amma bir şey də deyim ki, boyunuz 1.70-dən yuxarıdırsa, həkim bu əməliyyat icra eləməyi tövsiyə eləmir. Əməliyyat üsulu ilə sümükləri dartmaq, bununla da istənilən yaşda boyu uzatmaq mümkündür. Amma biz bu proseduru adətən hər kəsə etmirik. Həqiqətən boyu çox qısa bəylərə və xanımlara, məsələn 1 metr və yaxud da 1 metr 10 santimetr olanlara tövsiyə edirik. Bu sözləri Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində qonaq olan ortoped travmatoloq uzman doktor Kənan Mirzəzadə deyib. Uşaqlıq yaşından bir neçə kit əməliyyat keçirirlər və nəhayət boyları 1 metr deyil də 1 metr 45 santı, yəni 40-45 santıya qədər uzada bilirik. Böyümüş insanlarda artıq 18 yaşını keçmiş, yəni ərgənlik dönəmini atlatmış insanlarda da boy qısalığı şikayəti olan insanlarda bəli, boy uzatmaq olurmu? Ayaqlardan boy uzatmaq mümkün. Biz onlara ilizarov və yaxud eksternal fiksator dediyimiz dışarıdan aparatlar qururuq. Hər gün 1 milim, 1 milim, 1 milim uzada bilirik. Təbii ki, əməliyyat olduğu üçün ağrılı prosesdir, amma necə deyək, gözəllik qurban tələb eləyir. Çünki bu uzun bir prosesdir, ağrılı bir prosesdir, dedim ki, riskli bir prosesdir. O yüzden məcbur qaldığında bir şey eləmək lazımdır, təbii ki. Hündürlüyü 150 santimetrə qədər olan insanlar boyunu kompleks etdikdə əlbəttə onların əməliyyat olunması vacibdir, amma boyu 1.70 və ondan daha hündür olanlara bu əməliyyatı məsləhət görmürəm, deyə həkim bildirib. Könül oxşayan səslərdir, elə deyilmi? Məhz bu səslərlə dünyanın bir çox ölkəsində insanları müalicə edirlər. Buna isə səs terapiyası deyilir. Bugün dünyada beynəlxalq səs günüdür. Əlbəttə, səs günündə bütün dünyada hamı tərəfindən tanınan və sevilən səssiz filmin korifeyi Charlie Chaplin'in doğum günü olmağı da çox maraqlıdır. 16 aprel həm də Charlie Chaplin'in ad günüdür. Londonda 1989-cu ildə anadan olub Charlie Chaplin və səssiz film yaradıb. Məhz beynəlxalq səs günündə. Bizim isə xəbərimiz nədən ibarətdir? İnsanlar səs vasitəsilə kök hüceyrələrini dəyişirlər və bunun vasitəsilə də sümükləri müalicə edirlər. Buna necə nail olurlar? Alimlərin bu yeni və maraqlı müalicə üsulu ilə də tanış olaq. Alimlər səsdən istifadə edərək kök hüceyrələrini sümük hüceyrələrinə çevirib. Small jurnalında dərc edilən məqalədə qeyd edilir ki, kök hüceyrələr istənilən başqa hüceyrə növünə çevrilə bilir. Onların tibb üçün çox böyük potensialı var, çünki gələcəkdə insan bədəninin hissələrinin bərpasına imkan verəcək. Yeni tədqiqatın müəllifləri innovativ metodu sınaqdan keçiriblər. Yüksək tezlikli səs dalğalarından istifadə edərək onlar cəmi 5 gün ərzində kök hüceyrələrini sümük hüceyrələrinə çevirə bilib. Bu üsul ağır xəstəlik nəticəsində zədələnmiş sümük toxumasının bərpasında təsirli olacaq. Avstraliyadakı Kral Melbourne Texnologiya İnstitutunun elmi işçisi Amy Gelmi səs dalğalarının kök hüceyrələrinin sümük hüceyrələrinə çevrilməyə başlaması üçün tələb olunan müalicə müddətini bir neçə gün qısaldacağını deyib. Yeni üsul həmçinin sümük toxumasını stimullaşdıran xüsusi dərmanlar tələb etmir. Onları kök hüceyrələrə tətbiq etmək çox asandır. Təcrübə zamanı kök hüceyrələr silikon yağını yerləşdirilib və 10 megahertzdən yuxarı tezlikli
səs dalğalarına məruz qalıb. Alim müxtəlif növ hüceyrələrdən, o cümlədən yağ toxumasından alınan hüceyrələrdən istifadə olunduğunu qeyd edib. Xatırladaq ki, 16 aprel Ümumdünya Səs günüdür. İnsanların sağlamlığı üçün səsdən sadəcə dalğalar formasında deyil, eyni zamanda art terapiya formasında da istifadə olunur. Səsli art terapiyalar dünyanın bir çox yerində psixoloji xəstəliklərin müalicəsi üçün istifadə edilir. Mindən çox insan göy öskürəyə yoluxub, lakin onlara peyvənd vurmaq imkanı yoxdur dövlətin, çünki peyvəndlər hələ xaricdən gətirilməyib. Söhbət Çexiyadan gedir. Baxaq görək, Çex cəmaatı göy öskürəyə niyə yoluxub? 1494 nəfər göy öskürəyə yoluxub. Ötən həftə Çexiyada rekord sayda göy öskürək xəstəliyinə yoluxma halı qeydə alınıb. Düz 1494 nəfər göy öskürəyə yoluxub. Bunu Çexiyə Səhiyyə İnstitutunun saytında dərc olunan statistik məlumatlar göstərir. Statistikaya görə ölkədə son 65 ildəki ən dəhşətli göy öskürək epidemiyası güclənir. Keçən həftə həkimlər tərəfindən müəyyən edilən xəstələrin sayı bütün 2023-cü ildəki yoluxma hallarının sayından 2 dəfə çoxdur. Çexiyada bu ilin yanvar ayından bəri 7888 göy öskürəyə yoluxma faktı təsdiqlənib. Sonuncu dəfə ölkədə bu xəstəliklə bağlı bu cür həyəcan verici vəziyyət 1959-cu ildə müşahidə olunub. Xatırladaq ki, Azərbaycanda uşaqlara 18 aylığında göy öskürək peyvəndi ilə bərabər diftiriya, tetanus əleyhinə vaksinlər də vurulur. Uşaqlarınızın gələcəkdə paranoyadan və yaxud da nevrozdan əziyyət çəkməyini istəmirsinizsə, o zaman onların internet aludəsi olmağına icazə verməyin. Təbii ki, birdən-bir uşaqların əlindən telefonu və yaxud da smartfonu almaq da olmaz, əgər öyrəşdirmişsinizsə. Bunu da tədricən eləmək lazımdır. Necə? Bu barədə mütəxəssislər danışacaq, dinləyək. İnternet aludəsi olan uşaqlarda psixoz riski artır, paranoya ehtimalı yaranır. Smartfonlara aludə olan uşaqlarda nəyə görə psixoz riski yüksəkdir? Araşdırmaya görə smartfon və video oyunlarına aludə olan uşaqların daha sonra həyatlarında psixotik epizodlarla qarşılaşma ehtimalı yüksək olur. Alimlər müəyyən edib ki, yeniyetməlik dövründə smartfonlara və sosial mediaya aludə olan insanlarda 23 yaşına çatdıqda paranoya, aldanma, halüsinasiya və qəribə fikirlər yaranır. Tədqiqatçıların fikrincə, bu pozuntuları yaradan əsas amil texnologiya deyil. Uşağın texnoloji cihazlara aludə olması artıq onun ruhi xəstəliklərə meyilli olmasıdır. JAMA Psixiatriya jurnalında dərc edilən araşdırmaya əsasən sosial mediyadan daimi istifadə, psixi sağlamlıq problemləri, təklik, zorakılıq və valideyn uşaq problemləri kimi yüksək riskli faktorlar yaradır. Tədqiqatçılar həmçinin xəbərdarlıq edir ki, yeniyetmələri birdən-birə texnoloji cihazlardan ayırmaq olmaz, çünki bu heç bir nəticə verməyəcək və uşaqlara daha zərərli təsir göstərəcək. Ona görə də az yaşlıların internet aludəliyini tədricən azaltmaq lazımdır və eyni zamanda həmin saatlarda fərqli və maraqlı işlərlə məşğul olmalarını təmin etmək gərəkdir. Azərbaycanda boşanma ərizələri üçün məbləğin qiyməti azaldılıb. Əvvəllər bu 30 manatdan çox idi. 2021-ci ilə qədər isə bu məbləğ hardasa 25 manat civarında idi. Hazırda yenidən təxminən eyni qiymətdə boşanma ərizələrini təqdim eləmək olacaq. Dünya isə boşanma ilə mübarizə üçün daha maraqlı vasitələrə əl atır. Belə ki, bir məşhur firma nişan üzüklərinə GPS yerləşdirib. Bu GPS vasitəsilə insan İnsanın ürək döyüntüləri, atdığı addımlar və bir çox sağlamlıq üçün lazım olan kontrollər ediləcək. Üstəlik, bu nişan üzüklərində həm də izləmə faktoru var ki, həyat yoldaşları bir-birlərinin harda olduğunu əminliklə bilsinlər. Xəbərimizi izləyək. GPS-li nişan üzüklərində nəbzi yoxlamaq mümkün olacaq. Eyni zamanda bu üzüklərdə izləmə funksiyası da var. Xiaomi şirkəti Black Shark adlı ağıllı üzük istehsal edib. Hələ tam təfərrüatları açıqlanmayan Black Shark ağıllı üzük çox yaxında satışa çıxarılacaq və şirkətin rəsmi açıqlamasına görə üzük 2,2 mm qalınlığında olacaq. Xüsusi doldurma qutusuna sahib olan və batareyanın ömrü 180 gün olacaq cihaz daşıdığı sensorlarla nəbz, qanın oksigen dərəcəsi, bədən istiliyi və sair barədə məlumat verəcək. Üzük xüsusi GPS qurğusu ilə təchiz olunduğu üçün onu taxan adamı addım-addım izləmək mümkün olacaq. Bu model Bluetooth vasitəsilə smartfonlarla əlaqə saxlayacaq və vibrasiya vasitəsilə bildirişlər ötürəcək.
Sosial şəbəkələrdə makiyaj videolarının hamı tərəfindən izlənilməsi nəticəsində yəqin ki, bu xəstəlik bütün dünyaya yayılmağa başladı. Məsələ burasındadır ki, makiyaj videoları o qədər dəbə binib ki, artıq 18 yaşdan aşağı uşaqlar da məhz bu cür videoları çəkmək üçün makiyaj edirlər. Nəticədə dəri həkimləri də həddindən artıq bir-birindən fərqli və böyüklərə məxsus olan dəri xəstəlikləri ilə uşaqlarında müraciət elədiyini deyirlər. Bu isə təbii ki, tibb adına da, insanlıq adına da geriləmədir. Makiyaj eləmək üçün yaş həddi 18-dən aşağı düşüb. Ekspertlər xəbərdarlıq edir ki, sosial şəbəkələrdə geniş yayılan makiyaj videoları xüsusilə gənclərə təsir edir. Mütəxəssislər gənclərin şüursuz şəkildə istifadə etdiyi bu məhsulların bir çox sağlamlıq problemləri yaratdığını deyib. Həmçinin mütəxəssislər qeyd edir ki, ağır makiyaj məhsullarından istifadə gənc dərini zədələyir və qocalmanı sürətləndirir. Türkiyəli dermatoloq professor Dr. Zəkayi Qutlubayın sözlərinə görə, dərinin üst qatında ölü təbəqə var. Biz bu təbəqəni dəri bariyeri adlandırırıq. 35-40 yaşdan sonra bu təbəqə müxtəlif təsirlərə görə pisləşir. Lakin son vaxtlar makiyaj səbəbilə dəri bariyerinin zədələnməsi 18-20 yaşlı xanımlara qədər azalıb. Bugün olan xəbərlərimiz bu qədər. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Amma xəbər oxumaq xoşunuza gəlirsə, bu zaman sağlamolu.az saytına daxil ola bilərsiniz və ən maraqlı tibb xəbərlərini həm də oradan oxuya bilərsiniz. Mən isə bütün geri dönüşləriniz üçün hər birinizə təşəkkür edirəm. Sosial şəbəkələrdə aktivliyiniz bizi daha həvəslə çalışmağa sövq edir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.